Və mən bir müxalifət kimi və digər müxalifət nümayəndələri də özlərini parlamentdə tam hüquqlu bir parlament üzvü kimi hiss edir, sözünü deyə bilir və heç kim onların sözünü kəsmir. Mən ən kəskin çıxışlarımla yadda qalıram və buna görə heç kim mənə iradla tutmur. Parlament müzakirə yeridir və onun üçün də seçkilərə qatılmalı və sözlərini, problemlərini parlamentin tribunasına daşımalı idilər. Xalqa parlamentin tribunasına xitab etməli idilər və Azərbaycanda hansı dəyişiklikləri görmək istəyirlərsə, hansı təkliflərinin həyata keçməsini istəyirlərsə, parlamentin tribunasından səsləndirməli, hökumətə təkliflərini göndərməli və hökumətlə, digər hökumət nümayəndələri ilə bu məsələləri müzakirə edərək Azərbaycan xalqının rifahı üçün çalışmalı idilər.